Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan ordusunun bölmələrinin Laçın yolunun şimalındakı torpaq yolları nəzarətə götürülməsindən sonra Ermənistandan Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri üçün canlı qüvvə, silah-sursat, mina, eləcə də digər hərbi təyinatlı vəsaitlərin daşınmasına və bu məqsədlə yeni keçid yollarının müəyyən edilməsinə cəhdlər göstərilir. Bu barədə bir qaza Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, aprelin 21-ci səhər saatlarında qeyri-qanuni erməni silahlı dəstələrinin döyüş mövqelərinə təminat vasitələrini daşıyan hərbi avtomobil texnikasının növbəti dəfə Rusiya sülhməramlı kontingentinin müşahidəti altında hərəkəti texniki vasitələri müşahidə olunub. Bildirilir ki, Azərbaycanın Qarabağ İqtisadi rayonuna Ermənistan tərəfindən canlı qüvvə, silah-sursat, o cümlədən minaların daşınması və bu xüsusdan yeni keçid yollarının müəyyən edilməsi cəhdləri üçtərəfli bəyanatın müddəalarının kobud şəkildə pozulması və yanaşı bölgədə gərginliyin artmasına və ermənilərin yeni təxribatlarına zəmin yaradır, məlumatda deyilib.